Salam qardaşlar. Qarqaya istiqamətində olan ərazimizin peyk şəkli yayımlanıb. 13 sentyabr tarixli peyk şəklidir. Peyk şəklində əhəmiyyətli dəyişikliklər görünür. Bundan öncəki videoda bu kəsə yolu sizə demişdim, nəzərinizə çatdırmışdım. Bizim mühəndis istehkamçılarımız postlarımıza gedən, dayaq məntəqələrimizə gedən yolları təkmilləşdirirlər, optimallaşdırırlar. Şəxsi heyətin və texnikanın daha təhlükəsiz və daha az müddət ərzində postlara çatdırılması üçün yol işləri görürlər. Buna paralel olaraq səngərlərimiz, mövqelərimiz gücləndirilir. Bundan öncəki videoda göstərdiyim yol natamam şəkildə idi, 6 sentyabr tarixli peyk şəklində. Hal-hazırda yolun tamamlanmış vəziyyətini görürsünüz. Mühəndis istehkamçılarımız 150 metrə yaxın təxminən relyefi çətin olan ərazidə, daşlıq qayalıq ərazidə yol çəkiblər. Bu iki dolayı bir-birinə birləşdiriblər. Bu çox yaxşı məqamdır. Digər bir dəyişiklik bundan öncəki şəkillərdə də, peyk şəkillərində də görünürdü. Google-da olan, Google Earth Pro proqramında olan köhnə şəkildə görürük ki, bizim burada səngər xəttimiz var, postumuz var, həmin posta və səngər xəttinə aparan əlaqə yollarımız var. Postumuzdan təxminən 90-100 metr irəlidə köhnə səngər xətlərimiz görülür. İstifadəsiz idi həmin səngər xətləri. Bu yeni yayımlanan peyk şəkillərində görürük ki, əlaqə yolundan əlavə bir yol ayrılır və köhnə səngərlərimizə doğru aparır. Bu o deməyə əsas verir ki, bizim buradakı səngər xəttimiz təxminən 100 metr irəli aparılıb. Bu da çox yaxşı xəbərdir. Digər bir dəyişiklik bu ərazidə baş verir, görünür. Bizim mühəndis istehkamçılarımız bu əlaqə yolundan şaxələnmə veriblər, biri bu istiqamətdədir, biri təxminən bu istiqamətdədir. Peyk şəklində biri bu cür görünür, digəri bu cür görünür çıxıntılar. Bu qazıntıların hansı istiqamətdə və necə davam edəcəyi növbəti peyk şəkillərindən müəyyən etmək mümkün olacaq. Ərazi buludlu olmasa və şəkil keyfiyyətli olsa, bu qazıntıların aparılmasının məqsədini anlamaqda mən çətinlik çəkirəm. Başa düşə bilmirəm ki, bu posta doğru qazıntı hansı zərurətdən irəli gəlir. Əgər bu post bizim nəzarətimiz altındadırsa, cinahları möhkəmləndirilir, yoxsa bu post düşmən nəzarəti altındadırsa, həmin postu daha yaxşı nəzarətdə saxlamaq üçün, düşmənə əlavə hərəkətlər etməyə imkan verməmək üçün cinahlarda mövqelər hazırlanır. Məsələn, bu sağ cinah kimi buranı qəbul etsək, görərik ki, burada bizim yeni mühəndis istehkam qurğularımız var, səngərlərimiz var, gücləndirilmiş postumuz var. Bu cinahda da həmin işlər aparılır təxminən. İndi 5 gün, 10 gün, 15 gün sonra daha aydın olacaq ki, burada hansı qazıntı işləri aparılır, hansı tipli mühəndis istehkam işləri görülür. Google-da özünün resursunda olan peyk şəkillərini yeniləyir. Məsələn, Ağdam kəndinin böyük bir hissəsi və ətraf ərazi artıq yenilənib peyk şəkli, 16 iyul 2020-ci il tarixli peyk şəklidir. Musa kənd yerləşən ərazinin də peyk şəkli yenilənib və 20 iyul 2020-ci il tarixli peyk şəklidir. Bu aralıqda qalan ərazinin də peyk şəkli yaxın ki, güman ki, yaxın günlərdə 5 gün, 10 gün, 15 gün sonra, bir ay sonra yenilənəcək və bu ərazinin yeni peyk şəkli ya bu ilin iyul ayının sonları və yaxud avqust ayının əvvəllərinin şəkli olacaq və bu post həndəvərində hansı hadisələrin baş verdiyi açıq aydın görünəcək. Çünki Google Earth Pro proqramı Google peyk şəkillərini yeniləyərkən duru, detallaşma dərəcəsi daha yaxşı olan şəkillər yerləşdirir və səngərlər, yollar, hərbi infrastruktur daha aydın şəkildə görünür, müşahidə olunur. Bu açıq mənbələrdir. İstənilən insan
daxil olub baxa bilər, müəyyən təhlillər apara bilər, nəzərinizə çatdırmaq istədiklərim bu qədər. Qeyd etdiyim kimi burada kəsə yol hazırlanıb, mövqelərimizi aparan əlavə dolaylardan istifadə etməyə zərurət qalmayıb, şəxsi heyət və texnika postlarımıza daha tez çatdırılır. Digər bir dəyişiklik burada olan səncər xəttimizin 100 metr təxminən irəli aparılmasıdır. Özünüz də baxıb yoxlaya bilərsiniz. Bu ərazidən söhbət gedir. Digər bir dəyişiklik yenə də təkrarlayıram və vurğulayıram ki, burada baş verir. Burada qazıntı işləri aparılır, buradakı posta doğru. Və mənim fikrimcə bu pozitiv dəyişikliklərdir. Burada kimin ki zəhməti çəkir mühəndis istehkam işlərinin aparılmasına, həmçinin düşmənin bu hərəkətini məhdudlaşdıran atəşkəs rejiminin pozulması hallarında düşmənə layiqli cavab verən əsgərlərimizdən, zabitlərimizdən Allah razı olsun. Sağ olun, var olun.